qiymətləndirmiş ki, burada əlavə şərhə ehtiyac yoxdur xəbər edəsə tərəfindən. Şirin şey ziyandır. Şirin şey ziyandır. Baxır kimə? Baxır kimə, dostlar. Amma əmək haqqının artırılması, artım sözü deyəndə hər kəsə şirin gəlir qulağına, dostlar. Deyirlər, minimum əmək haqqı artacaq, müəyyən pensiyalar artılacaq, sosial müavinətlərdə artım gözlənir. Və bununla bağlı Milli Məclis də təkliflər hazırlamalıdır və verməlidir o təklifləri. Və biz araşdırmışıq, dostlar, kimlərə daha çox şamil olunacaq, artım neçə faiz gözlənilir, nəzərə çarpacaq dərəcədə mi olacaq, yoxsa necə? Gəlin izləyək reportajımızı. Özəllərdə işləyənlər də yaxın oturun. Növbəti il yanvar ayından etibarən minimum əmək haqqı və pensiya məbləğlərinin artırılması nəzərdə tutulur. Prezident İlham Əliyevin göstərişinə uyğun olaraq, gələn ildən minimum əmək haqqı yenidən artırılacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təklifləri noyabrın 1-nə dək təqdim edəcəyi gözlənilir. Millət vəkili Vüqar Bayramovun sözlərinə görə, artıq 2025-ci ilin dövlət büdcəsinin ilkin parametrləri təqdim olunub. Dövlət büdcəsindən 2025-ci ildə sosial təminat və sosial müdafiə 4 milyard 998 milyon manat vəsaitin ayrılması nəzərdə tutulur. Bu, 2024-cü ilə müqayisədə 14% artım deməkdir və praktik olaraq bu ondan xəbər verir ki, sosial istiqamətə ayrılan vəsaitin həcmində 2025-ci ildə artımlar olacaq. Bu da təbii ki, minimum əmək haqqının artırılması üçün maliyyə bazası formalaşdırılır. Minimum əmək haqqının artım faizi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən noyabrın 1-nə dək təqdim olunan təkliflərdə öz əksini tapacağı gözlənilir. Gözlənilən artım sadəcə minimum əmək haqqı alan vətəndaşları deyil, eləcə də vahid tarif cədvəli üzrə maaşları müəyyənləşən şəxslərin də əmək haqlarını təmin edəcək. Təxminən 600 mindən artıq vətəndaşın əmək haqlarında artım gözlənilir ki, bu da sadəcə dövlət sektorunda çalışanları əhatə etməyəcək. Eləcə də özəl sektorda minimum əmək haqqı səviyyəsində maaş alan vətəndaşlarımızın da əmək haqlarında artımlar olacaq və praktik olaraq bu imkan verəcək ki, mülkiyyət növündən asılı olmayaraq, yəni yalnız dövlət sektorunda deyil, eyni zamanda özəl sektorda, yəni sahibkarlıq subyektlərində çalışan və minimum əmək haqqı səviyyəsində maaş alan vətəndaşlarımızın da əmək haqlarında artımlar qeydə alınsın. Minimum pensiya məbləğinin də artırılması gözlənilir ki, bununla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən təkliflər təqdim olunacaq. Pensiya məbləğlərinin 2025-ci ilin yanvar ayında indeksləşdirilərək artırılması gözlənilir və indeksasiya faizi 2024-cü ildəki nominal əmək haqqındakı artım faizinə uyğunlaşdırılacaq və bu əmək pensiyası alan bütün vətəndaşlarımıza əhatə edəcək. Həm yaşa görə əmək pensiyası alan, həm ailə başını itirməyə görə əmək pensiyası alan, beləcə də 50-yə görə əmək pensiyası alan vətəndaşlarımızın pensiya məbləğlərində 2025-ci ilin yanvarın 1-dən etibarən artımlar reallaşacaq. Deputat bildirdi ki, yaxın həftələrdə Milli Məclisə dövlət büdcəsi haqqında qanun layihəsi daxil olacaq. Elə minimum əmək haqqı və pensiyanın artırılması da büdcə paketi zərfində müzakirə ediləcək. Ayşən Sərdar qızı, Vüsal Cəfərov, Xəbər Ertəsi.